Dillər var ki, onlar yalnız Azərbaycanda bitir. Məsələn, Nərgiz gülü. Bu gül bizim torpaqdan başqa heç yerdə bitmir. Hacı Mirzəli Əkbərov gül becərməyi hər şeydən əvvəl gözəl zövq işi sayır. Söyləyir ki, gül becərmək yüksək qulluq, zəhmət tələb edir. İnsanı heç vaxt yormur. Hansı şəraitdə, necə becərilməsindən asılı olmayaraq, insanın səhhətinə müsbət təsir edir, onu gördüyü işdən zövq almağa səsləyir. Kələm Aralıq dənizi sahillərində yetişdirilən bitkidir. Mesopotamiya bu bitkinin qədim mərkəzlərindədir. Kələmin bütün növləri 2 illik, gül kələm və çin kələmi isə 1 illikdir. Ömrünün birinci ilində 15-50 cm gövdə və yarpaq qrupu, ikinci il isə 150-175 cm hündürlükdə həddindən çox şaxələnən toxumluq kol əmələ gətirir. Yarpaqları gövdə üzərində spiral şəklində düzülür. Tam kənarlı, saplaqlı, iri yarpaqlıdır. Çiçək qrupu iri, çox çiçəkli salxımda toplanır. Çiçəkləri iri, uzun olur. 4 ədəd ləçəyi qarşı-qarşıya düzülür. Meyvəsi 2 yuvalıdır. Toxumları orta irilikdədir. Kələm üçün ən yaxşı torpaqlar yüngül gilləcəli, çox çürüntülü, qara tünd şabalıdır, subasar, lilli torpaqlar və qurudulan bataqlıqlardır. İkillik kələmlər yalnız yazda və yayda əkilir. Bu zaman payıza qədər müsbət 2, müsbət 6 dərəcə temperatura rast gəlmir və özəkləmə olmur. Ancaq bəzi yerli sortlar da var ki, onları hətta payızda əkdikdə də temperatur mərhələsini tamamlaya bilmir. Yazda özəkləmir və baş bağlayır. Belə kələmlər payızlıq kələm adlanır. İlk məhsulunu yazda verir. Birilik kələmlər isə yazda səpilsə də məhsuldar hissələr əmələ gəldikdən bir az sonra özəkləyib toxum verir. Kələmin ən əsas bioloji xüsusiyyəti onun baş, gövdə, meyvə və başçıq bağlamasıdır. Tez yetişkənlik kələmin vacib bioloji təsərrüfat xüsusiyyətidir. Ən tez yetişən kələm yarpaq kələm və pekin kələmidir ki, bunların yarpaqları yeyilir və cücərmədən 40-60 gün sonra istifadəyə yararlı olur. Kələmin bir maraqlı xüsusiyyəti var ki, gec yetişən sortları bir dəfə becərib yığana qədər tez yetişən sortlardan 2 dəfə məhsul əldə etmək olur. Payızlıq sortlar tez yetişir, ancaq qışda onların inkişafı dayanır. Kələm soyuğa davamlı bitkidir. Toxumları mənfi 5 dərəcədə, hətta qarın altında da cücərir. Aran rayonlarında qışı sərbəst şəkildə tarlada keçirə bilir. Kələm işığa az tələbkardır. Buludlu və rütubətli havalarda daha yaxşı inkişaf edir. Rütubətə isə ən tələbkar bitkilərdən sayılır. Torpağın münbitliyinə ən tələbkar tərəvəz bitkisidir desək, yanılmarıq. Həm üzvi, həm də mineral gübrələrə tələbkardır. Ən çox azot, baş bağlama fazasında isə fosfora tələbatı artır. Adi baş kələm əsl vitamin, mikroelement xəzinəsidir və onu müalicə vasitəsi kimi tam şəkildə istifadə etmək olar. Onda istənilən qədər faydalı maddələr, şəkər, zülallar, yağlar, selyoz
fermentlər və bir çox mikroelementlər kompleksi, üzvü turşular və fitonsidlər var. Kələm C vitamini ilə xüsusilə zəngindir. C vitamini immun sisteminə müsbət təsir edir, damarların divarlarını bərkidir, iştah artırır. Bundan əlavə kələmdə nadir U vitamini də var. Bu möcüzəli vitamin selikli qışalarda olan zədələnmələri bərpa edir. Kələm kosmetologiyada da geniş istifadə olunur. Kələm üz dərisinə çox müsbət təsir edir, dərini cavanlaşdırır, ağardır, daha elastik edir. Azərbaycanda yayılan meyvə bitkiləri sırasında alma bitkisi birinci yeri tutur. Məhz buna görə bağların 70%-ni almalıqlar təşkil edir. Quba, Xaçmaz, Şəki, Zaqatala bölgələrində, Şirvan, Gəncə, Qazax, Lənkəran, Astara bölgələrinin dağlıq hissəsindəki bağların əksəriyyəti almalıqdan ibarətdir. Dünyada almanın 20 min sortu var. Respublikamızda isə almanın 300-dən çox müxtəlif sortları becərilir. Bunlardan 60-ı sənaye üçün əhəmiyyətlidir. Alma ağacının hündürlüyü 6-8, bəzi yerlərdə isə 18 metrə çatır. Kol formasına seyrəkləşən meşələrdə, kolluqlarda, ağac formasına isə talada, meşə kənarlarında rast gəlmək olar. Bitdiyi ekoloji şəraitdən asılı olaraq aprel-may aylarında çiçəkləyir, avqust-oktyabr aylarında yetişir. Meyvəsi iri, ətli, şirəlidir. Sıxlıqda bitən ağacların meyvəsi isə bir qədər iri olur. Yetişən meyvələr sarı, qırmızımtıl, ağımtıl sarı olur. Alma şaxtaya davamlı bitkidir. Meyvələrin yaxşı yetişməsi üçün yayın sonunda və payızın əvvəlində temperaturun yüksək olması tələb olunur. O, işığa, rütubətə tələbkardır. Alma iki üsulla, toxumla və vegetativ üsulla çoxaldılır. Keyfiyyətli meyvə tingləri yetişdirilməsində calağaltıların böyük əhəmiyyəti var. Ona görə də tingliyin birinci tarlasına yaxşı inkişaf edən calağaltılar əkilməlidir. Yeni alma bağı salınacaq ərazidə hava şəraiti sakit, eləcə də çiçəklənmə dövründə temperatur yüksək olmalıdır. Bağ əkiləcək yerin relyefi düzən, zəif maili olması məsləhətdir. Almadan kompot, cem, pavidla, lavaşana, marmelad, kvas, kisel və digər məmulatlar hazırlanır. Bunların da insan orqanizmində xüsusilə ürək zəifliyinə, qan azlığına, xroniki mədə-bağırsaq xəstəliklərinə, eləcə də vitamin azlığına qarşı müalicəvi əhəmiyyəti var. Alma qurusu nəfəs darlığı və ürək xəstəliklərinə qarşı qoruyucu əhəmiyyətə malikdir. Qaraciyərindən şikayət edənlər, revmatizması olanlar və hətta şəkər xəstələri belə alma qurusundan faydalana bilərlər. Alma sakitləşdirici, yuxu vericidir. Kiçik hissələrə bölünən almaları qabığı ilə qaynadaraq üzərinə limon, portağal, darçın əlavə edib çay kimi də içmək faydalıdır.